Salam əziz izləyicilərim. Bugün sizlərə Əlimyanda satılan bir mənzilimlə tanış edəcəm. Ona görə xahiş olunur videonun sonuna dək izləyin. Videolarımızı bəyənməyi unutmayın. Əziz izləyicilərimiz, mənzilimiz təmirli mənzildir. 3 otaqdan 150 kvadrat sahəyə malik bir mənzildir. Mənzilimiz padmayaq qiymətinə, padmayaq qiymətindən də yəni ucuz qiymətə satılır. Mənzilimizin qiymətini elə başdan qeyd etmək istərdim. 165 min manata. Yəni yeni yasamal ərazisində yerləşir mənzilimiz. Burada padmayaq mənzillərinin 1 kvadrat metri, yəni 1250 manatdan satılır. Yəni təmirli mənzildir. Ən az bir 35-40 min təmirinə pul xərclənilib. Bura mənzilimizin giriş hissəsidir. Mənzil yeni yasamalda Əsəd Əhmədov küçəsində 77 nömrəli avtobusun son dayanacağında Albalı uşaq bağçasına yaxın yerləşir. Qazlı kupçalı tam yaşayışlı binadır. Mənzilin sənədi kupçadır. Proyekti ilə istəyirsiniz sizlərə tanış edim. Daxil olduz burada mənzilə. Burada mənzilimizin deməli mətbəxi, qonaq otağı, qarşıda iki yataq otağı yerləşir. Burada qardrob otağımızdır. Bir mənzilimizin sanitar qovşağı yataq otağındadır. Digərisə burdadır. Burada gördüyünüz kimi girişdə geniş bir holu var mənzilin ümumiyyətlə. Dəhliz mebeli yığmaq üçün böyük geniş ərazimiz var. Sırf öz üçün təmir olunmuş bir mənzildir. Xaricə köçlə bağlı ev sahibi mənzili dəyərindən ucuz qiymətə satır. Mənzilin zalı 40 kvadrata yaxındır. İdeal bir zalı var. Döşəmə parketdir. Mənzildə istilik sistemi kombidir. Kombi bataryalarımız da gördüyünüz kimi quraşdırılıb. Gizli işıqlarımız hamısı yığılıb. Bahalı boylardan istifadə olunub. Yəni Əlimyanda qiymətə satılan bir mənzildir. Bu qiymətə İnanmıram ki, artıq kimsə bəzən rəylərdə gəlib yazırlar, baxadır, bu evdə heç kim baxa deyə bilməz, yəni elə bir mənzildir. Bir sözdən su qiymətinə satılır mənzilimiz. İndi sizə mənzilin mətbəxi ilə tanış edəcəm. 25-30 kvadrat arası mənzilimizin mətbəxi var. Ev sahibi mənzilimizə belə bir dizayn verib, bu hissəni boş saxlayıb, rahat geniş əyləşmək üçün. Burada bar şəklində mətbəx mebeli yığıb, mətbəx mebelimiz də qiymətə daxildir. 17 mərtəbəli binanın 4-cü mərtəbəsidir. Qaz, işıq, su təminatı fasiləsizdir. Yeri sakitdir. Binanın parkingi mövcuddur. Həyətim var. İndi daxil olaq mənzilin digər otaqlarına. Kim alsa həqiqətən də udar mənzilimizi. Burada mənzilin bir sanitar qovşağı yerləşir. Hamam tualet aksesuarları mövcuddur. Və ideal vəziyyətdədir. Hamısı işlək vəziyyətdədir. Geniş ölçüyə malik bir sanitar qovşağımız var, sanuzelimiz var. İndi daxil olaq mənzilin digər yataq otaqları ilə tanış edəcəm. Burada mənzilimizin bir qardrob otağı var. Əzizlərcə, buranın işığı yanmır. Göstərim sizə, burada qardrobumuz var. Əlavə əşyalarınızı yığmaq üçün çox gözəl bir variantdır. Burada solda mənzilimizin bir yataq otağı yerləşir. Bu da 30 kvadrata yaxın bir yataq otağıdır. Geniş ölçüyə malik yataq otağımız var. Gördüyünüz kimi əla təmirli mənzildir. Polu parketdir. Kombi bataryaları da hamısı quraşdırılıb bütün otaqlarda. Sırf öz üçün təmir olmuş bir mənzildir. Yəni sadəcə ev sahibinə pul lazım olduğu üçün dəyərindən ucuz qiymətə verir. Yataq otaqlarımızdan da mənzilin buradan da yəni balkona digər otaqdan çıxışı var. Balkon var, burada da balkon var. Bu otaqda da balkonumuz mövcuddur. Ya balkonlar biraz toz olduğu üçün göstərməyəcəm. Mənzilə baxış zamanı baxa bilərsiniz. Burada da isə bir mənzilimizin yataq otağı yerləşir. Burada həmçinin gizli işıqlarımız quraşdırılıb. Aboylarımız əla vəziyyətdədir. Mənzilin demək olar ki, heç təmirə ehtiyacı yoxdur. Gözlüyü köçən adam yəni biraz işıqlarını falan quraşdıracaq. Girib yaşayacaq. Burada isə digər mənzilimizin yataq otağına aid sanitar qovşağımız yerləşir. Bu da ölçüsü olduqca, yəni çox genişdir gördüyünüz kimi. Belə əzizləyicilərim, çox yormaq istəmirəm sizləri. Deməli, bir daha ümumi olaraq mənzil haqqında məlumat verim. Mənzilimiz yeni yasamalda, Əsəd Əhmədov küçəsində 77 nömrəli avtobusun son dayanacağında İpək yoluna yaxın Albalı uşaq bağçasının yanında yerləşir.
Sahəsi 150 kvadrat metrdir. 17 mərtəbəli binanın 4-cü mərtəbəsidir. Qazlı kutsalı binadır. Mənzildə az müddət yaşayış olub, əla təmirlidir. Yəni, stadion kimi bir mənzilin qonaq otağı var həqiqətən. 40 kvadrata yaxındır. Belə izləyəcəm, videolarımızı bəyənməyə xahiş olunur. Unutmayın, videolarınızın altında rəy bölməsində də fikirlərinizi yaza bilərsiniz. Bütün suallarınız cavablandırılacaq. Aşağıda göstərilən nömrəyə əlaqə saxlaya bilərsiniz. Növbəti videolarda görüşənə dək. Siz də belə əlim yanında satılan evlərdən daim xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş düyməsini basaraq daim xəbərdar olun. Bizi izlədiyiniz üçün təşəkkür edirəm. Diqqətinizə görə minnətdaram. İnşallah növbəti videolarımızda görüşənə dək.